İndi isə iş dəftərindən səhifə 47-də və 48-də olan tapşırıqları yerinə yetirəcəyik. Toplamanın digər üsullarına baxırıq. Artıq mən bu mövzulara zamanım olmadığı üçün əvvəlcədən izah edə bilməmişdim video şəklində sizə. Lakin gec də olsa yenə də izah edirəm ki, qayıdıb həmin bölmələri baxaraq təkrar edə bilərlər. Hər kəpənəyin qanadlarındakı xalların cəminə hesabla. Əvvəlcə birinə baxaq. Bir qanadında neçə xal var yaşıl kəpənəyin? Bəli, 2 xal var. Digər qanadında neçə xal var? Bəli, digər qanadında 2 xal var. 2 xal, üstəgəl 2 xal. Yəni 2-nin üzərində 2 yəni neçə eləyir? 4 eləyir. Eyni şəkildə digər qırmızı və sarı kəpənəklərin də qanadlarında olan xalları toplayacaq. Bir qanadındakı xalın sayının digər qanadında olan xalların sayını toplayırıq. Sol tərəfdə 5-dən az sayda qırmızı şar çək. 5-dən az sayda deyirsə və sol tərəf deyirsə, deməli bu zaman biz həm sol anlayışını təkrarlayırıq, həm də 5-dən az nə qədərdir onu anlayırıq, təkrarlayırıq. Sol tərəfdə, gördünüz, sol tərəfdə 5-dən az qırmızı şar çəkirəm. 1, 2, 3, 4. 5-dən az deyirsə, deməli mən bura 4 dənə də çəkə bilərəm, 3 dənə də çəkə bilərəm, 2 dənə də, 1 dənə də. Çünki 5-dən az deyirsə, 5-dən az olan istədiyiniz sayda çəkə bilərsiniz. Sağ tərəfdə isə eyni sayda şar çək. 1, sarı şar deyir bizə çəkək. 1, 2, 3, 4. Deməli, sol tərəfdə 5-dən az sayda qırmızı şar çəkdim. Sağ tərəfdə isə eyni sayda, nəyin eyni sayda deyir? Qırmızının eyni sayı ilə olan eyni sayda sarı şar çək. Onların cəmini tapmaq üçün misal yaz. Gəlin, bax, nə qədər qırmızı şarımız var idi? 4. Sarı şarlarımız da onunla eyni sayda idi. Neçəsi var? 4. Deməli, onların cəmi nə qədər olacaq? 4-ün üzərində 4, 8. Şəkillərə uyğun misallar yaz. Ədədin 2 qatına uyğun ifadələri qırmızı, 2 qatından 1 artıq ifadələri isə göy karandaşla çərçivəyə al. Bəli, biz artıq ədədin 2 qatını bilirik. Ədədin 2 qatı o deməkdir ki, yəni məsələn, 3-ün 2 qatından 1 vahid çox. 3-ün 2 qatı deyəndə eləyir 6, yəni 3, 3. Toplayırıq və üstəgəl 1. Gəlin, baxaq. Sütun şəklində yazırıq. Birinci yuxarıda 4 kub var. Aşağıda isə 5 kub var. Topladıq neçə elədi? 4-ün üstünə 5 eləyir 9. Deməli, sizcə bu ifadə nəyə uyğundur? Ədədin 2 qatına yoxsa 2 qatından 1 artıq ifadəyə? Bəli, ədədin 2 qatından 1 artıq ifadəyə uyğun. Niyə? 9 nədir? Elə bil ki, siz bunu belə düşünün. Ədədin 2 qatı 4, 4 və 4, 4, 1 dənə də artıq. 9-u ədədin 2 qatından 1 artıq necə yaza bilərik? Gəlin, mən bunu geniş şəkildə yazım. Ola bilər ki, yaddan çıxıb. Gəlin, bunu ədədin 2 qatından 1 vahid kimi göstərək. 1 vahid artıq. 4-ümüz olduğu kimi qalır. 5-i elə parçalayırıq, bölürük ki, 4-ün 2 qatı alınsın. Deməli, 5-i 4 üstəgəl 1 şəklində yaza bilərik. Bərabərdir neçə olacaq? 9. Görürsünüz, nə alındı? Ədədin 2 qatı və 2 qatından 1 vahid artıq. Bax, bu deməkdir. Daha sonra üç üstəgəl neçə? 4 bərabərdir 7. Bəli, sizcə bu ifadə ədəd 2 qatına uyğundur, yoxsa 2 qatından 1 vahid artığına? Bəli, 2 qatdan 1 vahid artıq. Bunu da yazaq. 3 üstəgələk 4 bərabərdir. Mən indi bu 4-ü elə parçalamalıyam ki,
ədədin iki qatı yaransın. Və 3 olduğu kimi qalır. Mən 4-ü necə yaza bilərəm? 3 üstəgəl 1 şəklində. Və mən burada nəyi yaratmış oldum? 3-ün 2 qatından 1 vaid artıq. Deməli, 4-ü elə parçaladım ki, 3-ün 2 qatından 1 vaid artıq yarandı. Digər misalda da 5-i elə parçaladım ki, 4-ün 2 qatından 1 vaid artığına uyğun gəldi. Deməli, 3-ün 2 qatı və 1 vaid artıq. Elə düşünün ki, 3, baxın, 3 burada, 3 də burada və 1 vaid artıq. Düşünün ki, 4 kubu 3 üstə gəl 1 şəkildə yazdıq. Cavab 7. Digər misallara baxırıq. Burada 3 kub üstə gəl 3 kub. Deməli, bu nədir? Ədədin 2 qatıdır. 3-ün 2 qatı neçə eləyir? 6. Burada isə 4-ün 2 qatıdır. Çünki hər iki alt, aşağıda da yuxarıda 4 kub var. Deməli, 4-ün 2 qatı neçə eləyir? 8. Və bizə nə deyirdi? Ədədin 2 qatına uyğun olan ifadələri qırmızı. Deməli, bu ədədin 2 qatına uyğun olduğu üçün qırmızı ilə çərçivəyi alırıq. Ədədin 2 qatından 1 vaid artıq olanları isə göy karandaşlar çərçivəyi alırıq. Deməli, bunlar isə necə idi? Ədədin 2 qatından 1 vaid artıq. İndi isə səhifə 48-ə baxırıq. Burada da yenə ədədin 2 qatı, 2 qatından 1 vaid artığına uyğun olan tapşırıqlar var. Misal 4-də deyir, ədədlərin 2 qatına və 2 qatından 1 vaid artığa uyğun ifadələri yaz və hesabla. Gəlin, baxaq. Birincidə hansı ədədin 2 qatı verilib? Bəli, 1-in 2 qatı verilib. 1-in 2 qatı neçədir? 2. Qarşıda isə 1-in 2 qatından 1 vahid çox. 1-in 2 qatı neçə eləmişdi? 2. 2-in də üstünə 1 əlavə edirik. 3 olur. Deməli, 1-in 2 qatından 1 vahid çox. 2 üstə gəl 2. Yəni, 2-nin 2 qatıdır. 2-nin 2 qatı neçə eləyir? 4 eləyir. Yəni, 2 üstə gəl 2, 4 eləyir. İndi isə 2-nin 2 qatından 1 vahid artığa baxırıq. Biraz pis yazdım. 4-dür bu. 2-nin 2 qatından 1 vaid artıq. 2-nin 2 qatı verilib, 1 vaid artıq biz yazırıq. 2-nin 2 qatı neçə eləmişdi? 4. 4-ün də üstünə 1-i gəlirik, eləyir 5. Burada ədədin 2 qatı nə olmalıydı? Biz bu misal əsasında təyin edirik. Burada 3 ədədinin 2 qatı olmalıydı. 3 ədədinin 2 qatı neçə eləyir? 6. Burada isə cavabı tapırıq. Ədədin 2 qatından 1 vaid artıq. 3-ün 2 qatı neçə idi? 6. 6-ın da üstünə 1 gəlirik, eləyir 7. Burada isə 4-cüdə biz özümüzdən artıq quracağıq ədədin 2 qatı və 2 qatından 1 vaid artıq. Artıq 1-ə, 2-yə, 3-ə aid 2 qat və 2 qatdan 1 vaid artıq olan misalları veriblər və özümüz həlləri tapdıq. Biz gəlin 4-ün 2 qatını tapaq. 4-ün 2 qatı neçə edir? Yəni, 4-ün üzərinə 4 gəlir də. 4-ün 2 qatı 8 edir. İndi isə 4-ün 2 qatından, gördünüz, 4-ün 2 qatından, yəni nədən? 8-dən. 4-ün 2 qatından 1 vaid artıq. 4-ün 2 qatı neçə edir? 8. 8-dən 1 vaid artıq edir 9. Bu qədər sadə. Misal 5. Dairələrin sayını 5-ə tamamla və uyğun misalı yaz. Dairələrin burada sayı neçəsi verilib? 3 verilib. 3-ün üzərinə neçə gələndə 5 eləyir? Yəni, mən bura neçə dairə çəksəm, 5 eləyəcək. Bəli. 1, 2. Deməli, 3-ün üzərinə 2 gələndə neçə eləyir? 5 və ya 2-dir. 2-nin üzərinə neçə gəlsəm, yəni 2-nin yanına neçə xal çəksəm, neçə nöqtə çəksəm, neçə dairə çəksəm, 5 eləyəcək. Bəli, 1, 2, 3. 3 dairə çəkdiyim zaman 5 eləyəcək. Digərləri də asandı, uşaqlar özləri yerinə yetirə bilər. Burada 5-ə tamamlamaqdır. 1-i 5-ə tamamlayacaqlar,
4'ü 5'ə tamamlayacaqlar. Yəni birin üzərinə neçəsini gələndə 5 eləyir. Birin yanına neçə dairə çəkəndə 5 eləyəcək. Və ya da 4-ün üzərinə neçə gələndə 5 eləyəcək. Və ya 4 dairəni üzərinə neçə dairə çəksək gəlsək 5 edəcək. Əziz valideynlər, mən videonu saxladığım üçün tam olaraq cümləm harada qaldı bilmədim. Hər halda misal 6-daydı. Misal 6-da deyir ki, misalları 5-ə tamamlamaqla həll et. 5-ə qədər göy qədər dairələri göy, qalanları isə qırmızı karandaş rəngdə. Əvvəlcə 3 göy dairəni 5 göy dairəyə tamamlayaq. 1 2 Deməli 2 göy dairə çəkirik və 5-ə tamamlayana kimi 2 göy dairə çəkirik. Növbəti 6-cını isə biz yaşıl karandaşla rənglədik. Deməli 5 göy dairədir. Üzərinə neçə gəlsək 9 eləyəcək. Və deməli biz bu misalımızın cavabı ümumiyyətlə eləyirdi. 3-cü 6 gələndə 9 eləyir. Və 5 göy dairədir. Üzərinə 4 yaşıl dairəni gəldikdə eləyir 9. 4 üstə gəl 2. Cəmi neçə eləyir? 6. Əvvəlcə burada 4 dairəni, göy dairəni 5-ə tamamlayırıq. 5-ə tamamlayırıq və neçə yaşıl dairə çəkməliyik? Bəli, 5-i 1 yaşıl karandaşla dairə çəkməklə 6-ya tamamladıq. 2 üstə gəl 7 neçə eləyir? 9. Deməli, mən 2 göy dairəni 5 göy dairəyə çatdıracam. Deməli, 3 göy dairə çəkəcəm. Deməli, 5 göy dairəni də 4 yaşıl dairə çəkməklə 9-a çatdıracam. Bir üstə gəl 6 misalında isə 1-i 4 göy dairə ilə 5-ə tamamlayırıq və 5-dən sonra biz 1 yaşıl dairə çəkməklə, daha doğrusu 2 yaşıl dairə çəkməklə misalımızı 7-yə tamamlayırıq. Yəni, əvvəlcə misallarımızın cavabını yazırıq, daha sonra isə 5 dairələrin sayını, göy dairələrin sayını 5-ə çatdırırıq, qalanlarını isə yaşıl karandaşla rəngləyirik. Misal 7-də deyir ki, dairələrin sayını ona tamamla və uyğun misalı yaz. Biz görürük ki, burada 9 sarı dairə var. Deməli, biz bir sarı dairə çəkməklə onları ona çatdırdıq. Burada isə 7 sarı dairə var. 1, 2, 3 sarı dairə çəkməklə misalı ona tamamladıq. Yəni, 7-ni ona tamamlamaq üçün onun üzərinə çəkəlməliyik. 3. Tapşırıq 8. Aynurun 4 dəftəri. Elxanın dəftərləri Aynurun dəftərlərinin sayının 2 qatından 1 artıqdır. Deməli, 2 qatından 1 artıq Aynurun dəftərlərinin sayıdır. Elxanın dəftərlərinin sayı isə Aynurun dəftərlərinin sayından 1 artıqdır. Yəni, Aynurun dəftərlərinin sayının 2 qatı neçədir? 8, 8-in də üstünə 1 gəlir, 9. Deməli, Elxanın dəftərlərinin sayı 9-dur.